Şəkidə üzüm yığımına avqust ayından start verilib. Bu il məhsuldarlıq ötən illərlə müqayisədə daha çoxdur. Rayonun Cəyirli və Şəki kəndlərində üzümçülük daha çox inkişaf edib. Lakin son illər həmin kəndlərdə suvarma suyuna ehtiyacın artması bu sahəyə də öz mənfi təsirini göstərir. Təsərrüfatçıların sözlərinə görə su problemi həllini taparsa, üzüm sahələrində məhsuldarlıq daha da yüksələr. Bizdə su kanalı gedir kəndin içərisindən. O su kanalı 3 ildir quruyubdur. Demək olar ki, su gəlmir. Cəmaatımız çox əziyyət çəkir. Kənd cəmaatı suvarmadan çox həddindən artıq əziyyət çəkir. Gətirdiyi bu, məsələn, bu yetişdirdiyi məhsulumuz quruyub, xarab olur, gedir. Digər bir çətinlik üzüm istehsal müəssisələrinin azlığı ilə bağlıdır. Təsərrüfatçılar əldə etdikləri məhsulu əsasən Yevlax-Balakən magistral yolunun kənarında, yaxud elə sahələrdəcə satışa çıxarırlar. Bu il qiymətlər üzümün növlərindən asılı olaraq 50-70 qəpik arasında dəyişir. Üzüm satışında ümumiyyətlə kəndin bir elə çətinliyi olmur. Məsələn, satışda şimal rayonlardan belə tutmuş, ta ki, Balakəndən Qəbələyə tutmuş, hamının müştəri gəlir. Qeyd edək ki, Şəkidə 280 hektardan çox sahədə bar verən üzüm bağları var. Bu sahələrdə məhsul yığımı oktyabrın ortalarına qədər davam etdiriləcək. Pərvanə Mustafayeva, Ruslan Herayev, İmran Rəsulzadə, Şəki.